Salam əziz izləyicilərim, kanalıma xoş gəlmişsiniz. Bugünkü videomda südlə hazırlanan çox ləzzətli blinçiklər hazırlamışam və bunun hazırlanma qaydasını sizinlə paylaşmaq istədim keçək hazırlanmasına. Qaba 2 ədəd yumurta sındırmışam. Bura yarım çay qaşığı duz, 3 yemək qaşığı şəkər tozu tökürəm. Çırpma teli ilə qarışdırıram. Qarışıma 2 stəkan süt tökürəm. Qarışdırıram. 1 stəkan un tökürəm. Qarışdırıram. Yaxşı qarışdırmaq lazımdır ki, içində topaqlar qalmasın. Yenə 1 stəkan un tökürəm. Qarışdırıram. Yarım stəkan qaynar su götürmüşəm. Az-az bura əlavə edib. Su bitənəcən az-az əlavə edib tez-tez qarışdırmaq lazımdır. Yenə əlavə edirəm. Tez-tez qarışdırıram. Suyu qarışdırdıqdan sonra sonunda 3 yemək qaşığı da duru yağı əlavə edirəm. Bunu da qarışdırıram. Belə bir qarışım alınır. Pişirəcəyim tavan için biraz yağlayıram. Tava qızmar olmalıdır. Hazırlamış olduğum qarışıqdan bura əlavə edirəm. Tavanın hər yerinə yayıram. Qoyuram, bir üzü pişir. Kənarlarına baxırıq, əgər qızarıbsa çeviririk. Digər üzü də qızarır. Hamısını eyni qaydada pişirirəm. Baxırıq, digər üzü də çox yaxşı pişib. Hamısını qaba düzüb yağlayıram. Brinçiklərim pişdi, hazır oldu. Çox ləzzətli brinçiklər alındı. Pişdikdən sonra üstünə kərəyağı çəkib yemək lazımdır. Smetanla, balla, çox ləzzətli olur. Hazırlayıb yiyən hər kəsə öncədən nuş olsun deyirəm. Videomuzu bəyənməyi və kanalımıza abunə olmağı unutmayın.